Bazar gününə özəl yeni mallarımız da gəldi. Təndir üçün təkanda, süpürgə artıq mağazamızda satışdadır. Çox rahat, səliqəli, yanmayan boya ilə boyanıb təkandazlar, süpürgənin qulpu da kül təmizləmək üçün təndirin içinə salıb külü təmizləməkdən ötəridir. Burada taxta quplu belə çörəyi təndirdən çıxartmaq üçün qarmaq var. Qarmağın ucu paslanmaz metaldır. Yəni çörəklə təmasda olan hissəsi nejaveykadır qida üçün. Belə rahat, uzunluğu da yəni kifayət edir ki, təndirin içinə yəni əlinizi çox salmadan elə çıxarda biləsiniz. Sonra belə bir şey var. Çörəyi aralamaq üçün. Yəni bu ikisi bərabər istifadə olunur. Bunlar hamısı cüt satılır. Həm xəkəndaz, həm də bu iki aksesuar. Biri ilə çörəyi təndirdən, kərpiçdən aralayırsınız və ya saxsı təndirdən aralayırsınız. Bununla isə çıxardırsınız. Sonra belə bir şəkilli təndir üçün piluslarımız da gəlib. Təndirin içinə sallayırsınız, belə qoyursunuz, kərpiçin qıraqlarına oturur bu formada. Bunun özünün xüsusi işləri də var mağazamızda satışda. İnşallah videolarda ətraflı onları göstərəcəm. Yeni məhsullar var. Yəni gəlib yerində də məhsullarımıza baxa bilərsiniz. Bu cür sınmayan, qırılmayan xırda həcmli yükləri Bakının müxtəlif yerlərinə bir hardasa bir 20-30-a yaxın filial var Bakının fərqli-fərqli ərazilərində. Və əksər rayonlara çox ucuz qiymətə çatdırılma edə bilirik. Yəni, kimin sifarişi var, gəlməyə vaxtı yoxdur, işi var, WhatsApp-da yaza bilər, sifariş verə bilər. Kargo ilə də göndərə bilərik. Özü də gəlib yerində baxıb, məhsulu seçib, pulunu verib götürüb gedə bilər.